Şamaxı rayonu ərazisində fəaliyyət göstərən Doppler radiolokatorundan 23 iyun saat 17 radələrində alınmış birbaşa radar məlumatlarına əsasən radar ətrafı rayonlarda buludlu hava şəraiti üstünlük təşkil edir, əsasən yağmursuz hava şəraiti qeydə alınır. Lakin Quba-Qusar, Şamaxı rayonlarının bəzi yüksək dağlıq və dağətəy ərazilərində arabir yağıntılı hava şəraiti müşahidə olunur. Radar məlumatlarına əsasən, şərq ərazilərində mülayim şimal küləyi izlənilir. Radarın proqnostik məhsullarından alınmış məlumatlara görə, yaxın 2 saat ərzində radar ətrafı rayonlarda hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi proqnozlaşdırılır.